Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağda yerləşdirdiyi sülh məramlıların fəaliyyəti ilə bağlı növbəti məlumat paylaşıb. Rusiyanın Müdafiə Nazirliyinin rəsmi saytında qeyd edilib ki, Rusiya sülh məramlı kontingentinin komandanlığının vasitəçiliyi ilə 30 yanvar 2021-ci il tarixində Ermənistan Respublikası Milli Təhlükəsizlik Xidməti tərəfindən Ermənistanın Sünik bölgəsinin Teh məntəqəsində Azərbaycan Respublikası Silahlı Qüvvələrinin saxlanılan iki hərbiçisi sərbəst buraxılıb. Yanvarın 30-da Azərbaycan tərəfinin xahişi ilə Rusiya sülh məramlı kontingentinin xüsusi tibbi birliyi 16 xəstə Azərbaycan əsgərini Vəng kəndindən Mağavuza təxliyə edib. Orada onlar Azərbaycanlı həkimlərə təhvil verilib.